Qızlar, şərəfsizlərlə halə qurmayın. Onların hansı psixologiyaya aid olduğunu bilmədən özünüzə yaxın buraxmayın. Bu sözləri xalq artisti Nayibə Allahverdiyeva sosial şəbəkədə yazıb. Aktrisa 15 yaşında qaçıtdı, 9 il sonra yandırdığı başlıqlı yazını paylaşaraq qızlara səslenib. Ən əsası isə oğlanı əsəbiləşdirin onda bütün paxırları açılacaq. Dünya yaranandan qadınlar zorakılığa məruz qalıblar. Əvvəllər qadınlar hər zülmə tabe olurdular. Müasir zaman isə onların gözünə açdı. Başa düşdülər ki, cinsiyyətindən aslı olmayaraq hamı eyni hüquqa malikdir. Əks cinsin bəzi cahl, nankor nümayəndələrinin bu xoşuna gəlmir. Onların xəyanəti, şərəfsizliyi qadın tərəfindən rədd edildikdə onlardakı kişi iqrisi tap gətirmir və belə hərəkətlərə əl atırlar. Bəli, qanunları kişilər yazır. Amma nəzərinizə çatdırım ki, Allah qadını kişiyə əmanət verib. Siz bu əmanətə xəyanət etmişsiniz.